Baş nazir Əli Əsədov İrana səfər edəcəyi Nazirlər Kabinetindən verilən məlumata görə Baş nazir Əli Əsədovun rəhbərliyi etdiyi nümayəndə heyəti İran prezidenti Seyid İbrahim Rəisinin, Xarici İşlər naziri Hüseyn Əmir Abdullahyanın və onları müşayiət edən digər şəxslərin helikopter qəzasında faciəvi sürətdə həlak olmaları ilə əlaqədar Tehran şəhərində keçirilən rəsmi anım mərasimində iştirak edəcək. Nümayəndə heyətinə Xarici İşlər naziri Ceyhun Bayramov, Milli Məclisin Azərbaycan-İran parlamentləri arası əlaqələr üzrə işçi qrupunun üzvləri və digər rəsmi şəxslər də daxildir.